Cərrahi müdaxilədən sonra kökəlmələr müşahidə edirik. Bu halla rastlaşmamaq üçün əməliyyatdan sonra çəkini necə normada saxlamaq lazımdır? Bu barədə STV xüsusi buraxılışın qonağı, bariatrik metabolik cərrahlar assosiasiyasının sədri, tibb üzrə fəlsəfə doktoru Tariyel Ömərov danışıb. Cərrah əməliyyatdan sonraki tələblərimiz çox azdır. Amma balondan sonra tələblərimiz çoxdur. Çünki balonu çıxartdıqdan sonra genişlənmiş boş mədə, az qalmış hormonlarımız, dəraltı pi toxmasının, adipoz toxmanın ifraz elədiyi hormonlar, insulin rezistin yaradan xüsusən rezistin hormonumuz və nəticədə nə olur? Leptin, rezistin və o pasiyent normal qidasını belə yeyib, tutaq ki, ət məhsullarını, sadə deyək, kotletin, kebabın, dolmasını yeyib belə kökələ bilir. Ona görə diqqət, sadəcə deyirik ki, az yeyin, kiçik yeyin. Təsəvvür edin ki, 1500 ml mədəsi olan bir insan bir kotletlə və ya bir 3 yarpaq dolmasını yeyərək çörəksiz doya bilərmi sizə? Amma mədə kiçimə əməliyyatından sonraki dövrdə mədənin həcmi qrilin ifraz eləyən böyük əyriliyin götürülməsi hesabına kiçilir, 100-120 ml qalır. Və pasiyent 2 yarpaq dolması yeyir və doyur, gözü süfrədə qalmır, özünü heç nə məcbur eləmir. Və tam tərsinə, bariatrik cərrahi əməliyyatlardan sonra biz pasiyentlər deyirik ki, sadəcə sintetik karbohidratları çıxmaq şərti ilə hər şey yeyə bilərsiniz. Həmçinin həkim əməliyyat sonrasında hansı qidaları yemək lazım olduğundan da bəhs edib. Eyni zamanda tibb üzrə fəlsəfə doktoru sintetik karbohidratları tamamilə rasiondan çıxarmağa məsləhət görüb. Sintetik karbohidratlar nədir? Qənnadı məhsulları, yarım fabrikantlar, şirniyyat məhsulları, un məhsulları. Yəni biz onlara demirik ki, aman 3 sənə kotlet yeyirsiniz, yeməyin ha. Xeyr, biz deyirik ki, yeyə bildiyiniz doyana qədər yeyin. Yetər ki, sağlam qidalanın. Ət məhsulları yeyin, tərəvəz məhsulları yeyin. Yəni günümüzdə var olan sağlam qidaları nə qədər istəsəz yesəz də belə arıq, incə sağlam qalacaqsınız. Tariyel Ömərov bildirib ki, həftədə bir dəfə bazar günü çıxmaq şərti ilə artıq 12 ildir ki, yeməyi çörəksiz yeyirəm. Bu isə həkimin fiziki formasının normal standartlara uyğun olmağının əsas səbəblərindən biridir.